Rusya Sülhməramlı qüvvələrin iki sənədə uyğun olaraq öz fəaliyyətini həyata keçirməlidir, öz peşə fəaliyyətini. Bu, Birləşmiş Millətlər Təşkilatının sülhməramlı qüvvələrlə bağlı olan mandatına uyğun olaraq, ikincisi də məhz Azərbaycan ərazisində sülhməramlı missiyasını həyata keçirmək üçün 10 noyabr sazişi ilə tənzimlənməlidir. İkinci bir, hər hansı bir sənəd yoxdur ki, onların fəaliyyəti tənzimlənsin. Buna görə də sülhməramlıların Azərbaycan, süveren Azərbaycan ərazisində həyata keçirdiyi hər bir məsələ bir mənalı şəkildə Azərbaycanla razılaşdırılmalıdır. Bir mənalı şəkildə Azərbaycanın təhlükəsizliyinə hər hansı bir təhdid olarsa, onların Azərbaycan ərazisində qalıb-qalmaması məsələsi müzakirəyə çıxarıla bilər. Ona görə də hər hansı bir büstün açılması, bir daha qeyd eləmək istəyirəm ki, o təhdid olmasa da mütləq şəkildə o Azərbaycan ərazi bütövlüyünə və yaxud süverenliyinə təhdid olarsa, onlarla müvafiq danışıqlar aparmalıdır və düşünürəm ki, belə də olacaqdır. Məlum məsələdir ki, müharibənin ümumiyyətlə hərbi fazası başa çatıb. Lakin qarşıda informasiya müharibəsi, sərhədlərin delimitasiyası, demarkasiyası, eyni zamanda Ermənistanın biz bir sülh müqaviləsinin imzalanması məsələsi humanitar addım kimi olmalıdır. Lakin ermənilər öz revanşist ideyalarından əl çəkmirlər və belə getdiyi halda məlumdur ki, ərazidə antiterror əməliyyatının keçirilməsi də ola bilər. Bu, digər hadisələrlə də nəticələnə bilər. Məhz Şuşa zəfəri ilə bağlı, Şuşada keçirən tədbirlər vaxtı hər hansı bir təxribat qrupunun orada olması, Laçın istiqamətdən, Qaragöl istiqamətindən erməni silahlı qüvvələrin məhz yer dəyişmə, dislokasiyanı dəyişmə hadisəsini törətməsi məsələsi, bunlar hamısı sırf təxribatdır və Azərbaycan tərəfi bir mənalı şəkildə onun qarşısına alıb və alacaqdır.